Selamun aleyküm ve rahmetullah. Zor. Burada bu yani bu fetvaların yani ister bu Şeyh İbn Baz'dan olsun, ister Şeyh Abdülhassali Şeyh'ten olsun. Farkı yoktu. Yani burada söhbət hansısa müəyyən bir Şeyh'ten gelmiyor. Yani bu onsuz da demək olar ki bütün və əksər alimlərin dediği şeydir. Yani burada bu alimlərin dediği sözler ki var, hansı ki ayı görsən belə sən öz gördüyüvə etimad eləmə və cemaata tabi ol, həm Ramazanın girişində, həm Ramazanın çıxışında, yəni həm orucun tutulmasında, həm bayramın edilməsində. Bu fətvaların, bu sözlerin bizim bu məsələ ilə yaxından, uzaqdan əlaqəsi yoxdur. Sadəcə olaraq bilməməzlikdən belə istifadə edirlər, belə panika yaratmaq, belə cemaati çaşdırmaq lazım deyil. Nə üçün bu bizim məsələ ilə əlaqəsi yoxdur? Yəni alimlərin bu sözlərinin. Onsuz da bu sözləri biz də deyirik. Yəni dünən dediyimizi, qardaş, biz bu gün də deyirik. Biz sözümüzdən dönməmişik ki və biz rəyimizi də dəyişməmişik ki. Biz də bəli bunu deyirik ki, sən ayı görsən fərdi olaraq, hətta görsən belə öz gördüyü və etimad eləmirsən. Cəmaatla birlikdə oruç tutursan, cəmaatla birlikdə bayram edirsən. Cəmaata tabe olursan. Hətta özün görsən belə. Biz də bunu deyirik. Amma bu hansı məqama aiddir? O məqama ki, sənin oruç tutduğun yerdə, ölkədə o alimlər kidir, öz gördüyü və tabi olma, etibar eləmə, cəmaata tabi ol. Bu o məqama aiddir ki, həmin cəmaat öz oruclarını şəri ruhiyyə ilə başlayır və şəri ruhiyyə ilə də bitirir. Yəni onlar da, yəni belə bir misal deyim də, məsələn, elə bil ki, bizdə, Azərbaycanda dövlət tərəfindən rəsmi qurum təyin edilib və o qurum ayı izləyir. Yəni astronomik riyazi hesablamalarla yox, şəri ruhiyyə ilə, yəni şəri yolla, şəriət tərəfindən təyin edilmiş yolla ayı izləyir və ona görə Ramazanın girişini və çıxışını təyin edir. Belə bir məqamda, belə bir ab-havada, məsələn, sən də gedib ayı izlədin. Sən ayı gördün. Axşam ayı gördün. Deməli, sənə görə sabah nədir? Ramazan girib. Amma dövlətin təyin elədiyi o qurum, hansı ki o da ayı izləyir, məsələn, onlar tutaq ki, ayı görmədi. Və ya elan elədi ki, yox, ay görülməyib, Ramazan sabah deyil, məsələn, birisi gündür. Bu halda alimlər deyirlər ki, sən öz gördüyü və etibar etmirsən, cəmaata tabi olursan. Bəli, bunu biz də deyirik. Bu söz nə vaxt qüvvədədir? O zaman ki, o yerdə şəri ruhiyyə var. Bizdə məsələ tamamilə fərqlidir. Bizdə məsələ belə deyil axı. Bizdə ümumiyyətlə ay izlənilmir. Bizdə şəri ruhiyyə yoxdur. 10 gün, bir ay qabaqcadan astronomik riyazi hesablamalarla təyin edirlər, qabaqcadan gün qoyurlar ki, məsələn, filan gün Ramazan girəcək. Və bu da şəriətə müxalifdir. Bu da şəriətə müxalifdir. Və əslində belə götürəndə o qardaşların özləri heç bu şeylərdə dövlətə tabe olmurlar. Məsələn, yəni hansı ki deyirlər, yox, dövlət qurumu var, onlar nə deyirsə ona tabe olun. Əslində özləri bir çox məsələdə heç o quruma tabe olmurlar. Məsələn, namaz təqvimi. Həmin dövlətin təyinlədiyi qurum namaz təqvimi çıxarır bütün aylar üçün hər il. Və məlumdur ki, həmin namaz təqvimi, orada məğrib namazı, sübh namazı məlumdur da, yəni necə fərqlər var. Çünki burada şiə-sünni söhbəti var. Bizim qıldığımız namazın təqviminə fərqlənir. Məgər həmin qardaşlar bugün bu məsələdə dövlətin qurumuna tabe olun deyən qardaşlar o namaz təqvimində həmin o dövlətin o qurumunun təyin elədiyi
təqvimə görə namazlarını qılırlar, yoxsa müxalif olurlar? Təbii ki, müxalif olurlar. Nə üçün müxalif olursan onda? Bu məsələnin birinci tərəfi. İkinci tərəfi demək ki, bu məsələdə yox, nə olursa olsun, mütləq dövlətə tabi olmalısan. Birincisi, qardaş, bu qaydanı, şəri qaydanı unudublar ki, Allaha asilikdə məxluqa tabiçilik yoxdur. Allaha asilik olan işlərdə məxluqa itayət yoxdur. Və bu da Allaha asilik olan işlərdəndir. Yəni, Ramazanın girməsini, çıxmasını qeyri-şəri yoluna, məsələn, bu cür astronomik, əl-hisabul fələki, astronomik və riyazi hesablamalarla təyin etmək şəriyyətə müxalifdir. Və bu cür şəriyyətə müxalif olan şeydə bəşərə tabiçilik yoxdur. Adi bir misal deyim, onda məsələn, tutaq ki, dövlət tərəfindən qanun çıxarılıb, indi bilmirəm o qüvvədədir ya yox, hər bir halda mən bunu misal olaraq deyirəm. Məsələn, qız uşaqları hicabsız məktəbə gedə bilməz, olmaz. Bu şəriyyətə müxalifdir. İndi sən çıx dinən ki, yo, biz dövlətə tabi olmalıyıq. Yəni nə? Qızını hicabsız məktəbə yollayacaqsan, yəni tabi olacaqsan, yoxsa tabi olmayacaqsan ki, Allaha asilikdə məxluqa itayət yoxdur deyəcəksən. Necə edəcəksən? Yəni bunlar, subhanallah, belə baxırsan, başlarını itiriblər. Nə dediklərini bilmirlər. Amma qaldı ki, o Şeyx Albani rahimahullahın, o hansı ki gətirirlər Şeyx Albaninin fətvasını, o fətvanı biz də bilirik. O fətva ilə biz də razıyıq, o fətva ilə biz də əməl edirik. Amma o fətvanın bizimlə əlaqəsi yoxdur. Bunlar malı mala qatıblar. Şeyx Albaninin, rahimahullahın orada dediyi və qəsd etdiyi o məqamdır ki, o haldır ki, o yerdə sən bu halda tabi olmasan, cəmaata zərər gələcək. Böyük fəsad, fitnə olacaq. Və Şeyx Albani deyir ki, bu məqamda iki fəsaddan fəsadı şəri daha az olanı seçirsən. Bizdə vəziyyət belə deyil axı, qardaş. Kim oruz tutur, kim oruz tutmur, gəlib ağzını iyiləyən var. Və ya kim bir gün tez astı, bir gün tez tutdu. Qardaş, bir gün tez tutmaq və ya bir gün gec tutmaq nədir? Lap istəyirsən oruz tutma, sənə nəsə deyən var. Ortada heç bir problem yoxdur, ya qardaş. Olmayan yerdə bunlar özləri problem yaradırlar.